Kisvanın bütün üzləri tərəfi 8 cm və iki bucağı 60 dərəcə olan romdur. Prizmanın tam səhvinin sahəsini tanır. Prizmanın bütün üzləri romb olduğundan məsələnin şərtində, onda prizmanın sahəsi olacaq, tam səhvinin sahəsi. Nəzərə alsaq ki, prizmanın bütün üzləri rombdursa, 4 bucaqlı prizmadır. 6 üzü var, tam səhvinin sahəsi olacaq, 6 rombun sahəsi. Burada tərəf və iki bucaq verilir. Biz bilirik ki, tərəfi A, iki bucağı alfa olan rombun sahəsi S bərabərdir. A kvadrat sinus alfa düsturu ilə tapılır. 6 bura, A bizdə 8-dir. Məsələnin şərtində 8-in kvadratı alfa 60 dərəcədir. Sinus 60 dərəcə. Bərabər 6 bura 64, bura köklü 3 bölü 2. Hesablama aparsa 192 köklü 3. 192 köklü 3 santimetrin kvadratı cavabını almış olurum. İkinci test tapşırığımızın həllinə keçirəm. Fx bərabərdir. X, y üstü mənfi 2x funksiyasının artma aralığına daxil olan ən böyük tam ədədi tapın. Biz bilirik ki, funksiyanın artma aralığını tapdıqda f(x) böyükdür, bərabərdir 0 bərabərsizliyini həll edirik. Yəni, buna baxırıq. X, y üstü mənfi 2x törəməsi böyükdür, bərabərdir 0. Hasilin törəməsi kimi baxırıq buna. X-in törəməsi y üstü mənfi 2x. Üstə gəl, x vurar, y üstü mənfi 2x-in törəməsi böyükdür, bərabərdir 0. X-in törəməsi 1, mənfi y üstü mənfi 2x. Y üstü mənfi 2x-in törəməsi mənfi 2, y üstü mənfi 2x-dir. Minus 2x, y üstü mənfi 2x böyükdür, bərabərdir 0. Y üstü mənfi 2x zatən 0-dan fərqli bir ədəddir. Hər tərəfi y üstü mənfi 2x-ə bölə bilərik və müsbət ədəddir. İşarə dəyişməz. 1 minus 2x böyükdür, bərabərdir 0. Buradan da alıram ki, x kiçikdir, bərabərdir 2-də 1, yəni 0,5. Yəni, mənfi sonsuzluqdan 0,5-ə qədər. Bizdə soruşulur ki, ən böyük tam qiymət aydındır ki, cavab 0 olur. Üçüncü test tapşırığının həllinə keçirəm. 100-ün kvadratı minus 99-un kvadratı üstəcə 98-in kvadratı minus 97-nin kvadratı üstəcə və s. üstəcə 4-ün kvadratı minus 3-ün kvadratı üstəcə 2-nin kvadratı minus 1-in kvadratı. Bərabər müxtəlif üsullarla həll etmək olar. Diqqətlə baxırıq bura. Bu hissələrə, bax bunlara. A kvadrat minus B kvadratı tətbiq edirik, lakin hesablamırıq. Bunu yazıram, 100 minus 99, vuraq 100 plus 99. Fərq 1 verir, cəmi saxlayıram, 100 üstə gəl 99. Üstə gəl burada da fərq 1 verir, cəmi saxlayıram, 98 üstə gəl 97. Üstə gəl və s. üstə gəl, fərq 1 verir, cəmi saxlayıram, 4 üstə gəl 3, fərq 1 verir, cəmi saxlayıram. Bu açıq-aşkar görünür ki, ədədi silsilədir. A1 plus AN böl 2 vur N-dir. Yəni, A1 götürək 100, plus AN götürək 1, bölək 2, vuraq N 1-dən 100-ə qədər 100 hədd var. Hesablasaq, 5050 cavabın almış olur. Dördüncü, belə bir funksiya, qeyri-müəyyən inteqral verilib. X minus 1, X minus 2 dx. Bu qeyri-müəyyən inteqralı hesablamalıyıq. Surəti bu şəkildə yazıram. X minus 1-i yazıram. X minus 2 üstə gələk 1. Bölünsün X minus 2 dx. Bərabər. Çünki doğrudan da bu ifadə bizə surəti verir. Bunların hərəsində bax bu şəkildə toplanan kimi baxsam və məxrəcə bölsəm alıram 1. Üstə gəl, 1 bölək x minus 2 dx. Hər birinin iqtidai funksiyasını tapıram. Birin iqtidai funksiyası x-dir. Üstə gəl, 1 bölək x minus 2 funksiyasının iqtidai funksiyası L-in modul x minus 2. Üstə gəl, s. 5-ci test tapşırığımızın həllinə keçirəm. Deməli, 5-ci test tapşırığımız bu
bu şəkildədir ki, təpə nöqtələri A2, 4, B4, 6 və C6, 4 olan üçbucağın ağırlıq mərkəzinin koordinatlarını tapın. Bu tip test tapşırıqlarda müəllimlərin işə qəbulu imtahanında son zamanlar çox təklif olunur. Təpə nöqtələri A, X1, Y1, B, X2, Y2, C, X3, Y3 olan hər hansı bir üçbucaqda ağırlıq mərkəzin, ağırlıq mərkəzi deyəndə üçbucaqda medianların kəsişmə nöqtəsi nəzərdə tutulur. Ağırlıq mərkəzinin koordinatları J, absis olur, absislər cəmi bölək 3. X1 plus X2 plus X3 bölək 3. Ordinat da olur Y1 plus Y2 plus Y3 bölək 3. Bax bu şəkildə. Bir daha qeyd edirəm. Təpə nöqtələri verilmiş üç bucağın ağırlıq mərkəzinin koordinatları bax bu şəkildə hesablanır. Onda alıram ki, J, absislərin cəmi 2 plus 4 plus 6 bölək 3. Ordinat da 4 plus 6 plus 4 bölək 3. Bərabərdir J, 6, 12, 4 burada, 14, 4 tam 3-də 2. Ağırlıq mərkəzinin koordinatları oldu 4, 4 tam 3-də 2. 6-cı test tapşırığımızın həlli ilə davam edirəm. Y bərabər 6 minus modul 3x kvadrat üstəgəl 4. Funksiyasının ən böyük qiyməti bizdən soruşulur. Bu funksiyanın ən böyük qiyməti soruşulur. Müxtəlif üsullarla yanaşmaq olar. Y-in ən böyük qiyməti bərabər. Aydındır ki, bu funksiya özünün ən böyük qiymətini alması üçün gərək, bax, bu funksiya ən kiçik qiymət almalı. Çünki 6 zaten sabitdir. Modul daxili ifadələrə görürəm ki, x kvadrat var. X kvadratın ən kiçik qiyməti 0-dır. Onda bu funksiyanın ən böyük qiyməti olur. 6 minus modul 3 bırak x kvadratın ən kiçik qiyməti 0, üstə gələk 4. 6 minus modul 4, 6 minus 4 alıram 2. Yəni, bu test tapşırığının doğru cavabı 2 olur. Yedinci test tapşırığının həlli ilə davam edirəm. B üstü LJ, onun loqarifmi LJ B, LJ LJ kvadrat B bərabərdir. Əsas loqarifmi yenilikdən istifadə edirəm. Bu test tapşırığı da imtihanlarda çox tez-tez rast gəlir. Hətta qruplarda çox paylaşılan misallardan biridir. Müxtəlif üsullarla yanaşmaq olar. Ən sadə üsulu mən sizə deyirəm. Əsas loqarifmi yenilikdən istifadə edirik. Biz bilirik ki, A üstü loqarifm A əsasdan B, B-yə bərabərdir. Əsas loqarifmi yenilik. Onda B-ni mən bu şəkildə yaza bilərəm. B-ni yazıram 10 üstü LJ B. Çünki 10-luq loqarifmində əsası 10-dur, B-dir. B-nin yerinə mən yazıram əsas loqarifmi yeniliyə görə. B üstü LJ B. B-ni yazıram B üstü, üzv istəyirəm. B-ni yazıram mən 10 üstü LJ B. Üstü, bax bu funksiya. LJ LJ kvadrat B, LJ B. Qüvvət yüksələndə bunlar vurulur, ixtisar gedir, qalır 10 üstü LJ, LJ kvadrat B. Bərabərdir, burada da əsas loqarifmi yeniliyinə görə A üstü loqarifm A əsasdan B bizə B verir. 10, burada da 10-dur, qalır LJ kvadrat B. Bax, bu test tapşırığının həlli olur bu şəkildə. 8-ci test tapşırığının həllinə keçirəm. Vurulu kök işarəsi altına daxil edilməsi bizdən soruşulur. 3 minus x kökdə x kvadrat plus 3 bölək x minus 3-ün kubu. Vurulu kök işarəsi altına daxil edəndə, bax biz bu çöldəki ifadənin işarəsini mütləq bilməliyik. Çünki bu cüt dərəcə, tək dərəcə olsaydı heç bir qorxusu yoxdur. Amma cüt dərəcədə diqqətli olmaq lazımdır. Bunun işarəsini tapaq. Bunun üçün biz müraciət edirik kökaltı ifadəyə. Çünki bu tip misallarda
Bu tip misallar iki cür təqdim olunur. Ya qabaqcadan şərt verilir, şərt verilir ki, bu şərt daxilində hesablanır. Elə hal da olur ki, şərt verilmir, şərt misalın özündən alınır. Hal-hazırda bizə şərt verilməyib və bəzi test işləyənlər burada nəyəsə çatışmamazlığın istilə göynə çıxarsınlar, hansısa şərt yoxdur. Xeyr, burada şərt verilməyib, amma misalın özündən biz şərti alırıq. Kök altı ifadəyə müraciət edirik. X kvadrat plus 100 həmişə müsbət qiymətlər alır. Bu kök altı ifadənin də mənası olması üçün axı cütdür. Bu kök məxrəc müsbət olmalıdır. Həm də məxrəcdə olduğuna görə 0 ola bilməz. X minus 3 burada yazıram. X minus 3. Böyükdür 0 olmalıdır ki, kök altı ifadənin mənası olsun. X minus 3 müsbətdirsə, onda 3 minus x mənfidir. Kök işarəsində daxil edəndə mənfini yazıram qarşıda, kök altda. Kvadratı yüksəldib kök altı ifadədə yazıram. 3 minus x-in kvadratı, vuram x kvadrat plus 3, bölünsün x minus 3-ün kubu. Bərabər mənfi kök altda. 3 minus x-in kvadratı, x minus 3-ün kvadratı eynidir cüt dərəcə olduğuna görə. İqtisar getsə, məxrəcdə qalır x minus 3-dən 1-i, sürətdə qalır x kvadrat plus 3. Bax, bu şəkildə olur. Apofemi 5 cm və yan səhəti 45 kvadrat cm olan düzgün üçbucaqlı piramidanın oturacağının tərəfini tanım. Apofemi 5 cm, yəni L bərabərdir 5 cm. Və yan səhətinin sahəsi 45, S yan bərabərdir 45 cm kvadrat olan. Düzgün üçbucaqlı piramidanın oturacağının tərəfini tapın. A bərabər bu sualı. Düzgün üçbucaqlı piramida. Biz bilirik ki, düzgün piramidanın yan səhəti S yan bərabərdir 2-də 1 PL. Düz solu ilə hesablanır. Esyan bərabərdir 2-də 1 PL düz solu ilə hesablanır. Esyan 45 bərabərdir. 2-də 1 vura P 3 adlıqda. Çünki düzgün bərabər tərəfi 3 bucaq nəzərdə tutulur. Vurulsun apofem 5. A bərabərdir. Deməli, 3 dəfə 5, 15, 45-i 15-ə bölsə, 3, 2-yə vursaq, 6 cm cavabın almış olur. 10-cu test tapşırığının həllinə keçirəm. Belə bir misal verilib, 3 kökdə 5, kökdə 3, kökdə 5 və s. Bax, bu şəkildə bunun qiyməti soruşulur bizdən. Müxtəlif üsullarla yazmaq olar. İki üsulla ən azı yazılır. Həlləsi silsiləylə, bir də indi dediyim daha sadə üsulla. Bu ifadənin qiymətini bilmirəm. Mən bu ifadəyə bir x deyirəm. Bu ifadənin qiymətini bilmirəm. İfadəyə bir x deyirəm. Kvadratı yüksəldirəm. 3, kökdə 5, kökdə 3, kökdə 5. Bərabərdir x kvadrat. Yenidən kvadratı yüksəldirəm. 9, bu ifadənin kvadratı 5, kökdə 3, kökdə 5 və s. Bax, bu şəkildə. Bərabər x üstüdür. Əsas indi məqam bax buradadır. 9 vuran 5, 45. Bax, bu ifadəyə fikir versə, bu ifadə elə əvvəlki ifadənin özüdür. Onun yerində mən x yaza bilərim. 45x bərabərdir, x üstüdür. Onda alıram ki, x kub bərabərdir 45, x bərabərdir kub kökdə 45. A2-3 nöqtəsindən A2-3 nöqtəsindən keçən və Y bərabərdir 0,5X üstə gələn 3 düz xəttinə perpendikulyar olan düz xəttin təmini yazın. Bu nöqtəsindən keçən və bu düz xəttinə perpendikulyar olan düz xəttin təmini yazın. Aydındır ki, bu düz xəttə perpendikulyar olan düz xətt elə bu düz xəttin özü formasında olacaq. Yəni, Y bərabərdir, KX üstə gələ 5 şəkildə olacaq. Əgər bucaq əmsalları K1 və K2 olan iki düz xətt perpendikulyardırsa, onlar arasında, yəni onların daha doğrusu bucaq əmsalları arasında belə bir əlaqə mövcuddur. K2 bərabərdir 1 bölə, mənfi 1 bölə K1.
Bax, bu şəkildə. Onda bu düz xəttin bucaq əmsalı K bərabərdir. Mənfi 1 bölək bunun bucaq əmsalı, yəni 0,5. Alıram mənfi 2. Bizim düz xətt hələlik bu şəkildədir. K mənfi 2-dir. Mənfi 2 üstə gələk 5 şəkildədir. Digər tərəfdən bu düz xətt bu nöqtədən keçir. Onda bu nöqtənin koordinatları bu düz xətti ödəməlidir. 3 burada bu x-dir, bu y-dir. 3 bərabərdir. Mənfi 2 bura, 2 üstə gələk 1. Buradan da alıram ki, B bərabərdir 7. Onda bizim düz xəttin tənliyi olur. Mənfi 2x plus 7. Mənfi 2x plus 7 şəklində olur.